Selam Arif Bey, akşamınız hayır. Selam yoldaşlar. Akşamınız Selam, akşamınız hayır. Tamam, akşam nasıl? Akşam istedim. Salam olsun. Ekran görünüyor. Belli görünüyor. Belli görünüyor. Gelsin. Mikrofon bir nefer daha çıkın. Aa, evvela sual olan var. Yoktu. Bugün birinci derste gösterdiğim proseslerden birincisi olan Poebi'ye malumatın import edilmesi ve onun Transform'da temizlenilmesi hakkında danışacak. Bu temizlenme de Power Query Editor'da baş veriyor. Yani bir Power Query Editor sanki Power BI'nin bir matbaa ekibinde başa düşmüyorlar. Orada lazımı temizlemeler edildik. Datanın temizlendikten sonra artık Power BI'nin üstüne load edildik. Biz bugün Power Query Editor'da satır ve sunarız ameliyatlar, data tiplerin mühendisleştirilmesi, düzeltilmesi, error length ve null'ların temizlenmesi ve date time istifadesi hakkında danışacağız. Şimdi bir yeniden Power BI açayım. Birinci derste dediğim kimi bir neyse mənbədən Power BI file məlumat import olunabilir. Biz bugün indi kesin dəfə Excel eləmişdik. Bugün Excel ile birlikte CSV file da load edəcək. CSV file hakkında məlumat olan var. Datalar böyük olduqda onun Excel'de toplanıp başka bir yere götürmeyi çetinleşir. Daha çok yer tutmaya başlayır. Excel'e onu böyle diyeyim, normalde yazsanız belki 200 MB, 300 MB eləyir ama CSV şeklinde Excel file yaradılır. Excel oxşuyur. Orada onun çekisi nispeten aşağı olur. Görüntü olarak göstereyim. Bu Excel failidir. Uzantısı FullSix'di. Bu ise bir CSV file'dir. Görsünüz CSV uzantısı. Bu da CSV file'dir. Mənası odur ki, comma separate values, yani virgüllerle ayrılmış məlumatlar. Mesela bununla daxil olun. Necə göründüyünə baxalım ben. Bu şekilde bir sütunda bütün məlumatlar bir sütunda yığılmış olur. Siz bunu normalde Excel'de yerek bölersiniz. Şimdi Excel'de mesela datadan text kolon var. Bundan bölebilirsiniz. Sonra istifade edebilirsiniz. Ama bu faili Excel'de bölmek yaxşı nəticələr vermir de. Bu məlumatlar körlənə bilir, itə bilir. Ona göre bunu Excel'de bölmek məsləhət görmür. Save. Bir de belə bir sample
Excel faili yaratmışım. Burada başlıkta kolum söz yazdık. Bu lazımlı değil. Altında sütun başlıkları yerleşir. Ve her sütun başına uygun məlumatlar daxil etmişim bura. Doldurmuşam. Bəzi boşluklar var. Bu filial bilim məlumatıdır deyə bura qədər boşluq, buradan sonra boşluqdur. Deyək belə bir cədvəldə fərz edək. Bu filial 2-nin məlumatıdır. Bura qədər də filial 3-dür və qalan hamısı bütün məlumatlar filial 4-ə aiddir. Böyük məlumatlar filial 4-ə aiddir. Bu faili indi biz Power BI-yə import edəcəyik və həmçinin o CSV fayllarda və hansı əməliyyatlar göstərmək istəyirəmsə ondan birlikdə sizə eləyəcəyik. Fayda bağlayayım. Power BI-yə daxil olum yenidən və CSV faili import eləmək üçün buranı açıram. Text CSV seçimi var. Bunu seçirəm. Və mənim ekranda olan CSV-ləri göstərir. Mən CSV state seçirəm. Open deyirəm. Artıq Power BI o CSV failini tanıdığına görə həmin o virgüllərə görə bütün məlumatları burada götürüb səliqəli şəkildə bölür və bir cədvəl halına salır. Biz indi hər ehtimala bunu transform aparacaq və orada baxacaq. Çünki bizim danışdığımız mövzu da Power Query Editor'dur. Bu da Transform'dadır. Əgər bunu bağlayayım, yanlışlıkla səhv düyməni bassanız, yəni load eləsəz. CSV-ni seçirəm. CSV-ni seçirəm, open deyirəm. Power Query Editor'a gitmək üçün Transform Data basılmalıdır. Yanlışlıkla load bassanız, deyək ki, məlumatlar buradakı fail hissəsində yüklənir yadda düşürsə. Kimin biraz çox sətir yükləndi, amma bura yükləndi, amma siz də əslində bunu transform eləmək istəyirdinizsə, yəni Power Query Editor-da təmizləmək istəyirsə, problem yoxdur. Burada home menüsünda transform data yerləşir. Bunun üzərinə vurduqda yenidən biz Power Query Editor-a keçə bilərik. İki dəfə yüklədim deyək, iki dənə oldu. Birini sileyim. Üçünə sağ tərəf basıb, delete-ini basıb, silirəm. İndi Power Query Editor'un əvvəl bir interfeysi ilə tanış olaq. Yuxarıda yenə Power BI-dəki kimi oxşar lint başlıqları yerləşir. Bunların bəziləri haqqında danışacaq. Və onların içərisindəki alətlər yerləşir. Sol tərəfdə bizim cədvəllər yerləşir. Hal-hazırda bir cədvəl var deyə o görünür. Ortada bizim cədvəlimiz özü yerləşir, məlumatlar. Və sağda cədvəlin, yəni query-nin xüsusiyyətləri yerləşir. Burada aşağıda isə sağda aşağıda bizim burada etdiyimiz əməliyyatlar arda da yazılmış olur bu hissədə. Sizdə normalda bu şəkildə açılır, ona görə bu şəkildə iki formaya gətirəyim. Sizdə açılan formaya daha doğrusu. Sizdə bu şəkildə açılır, böyük ihtimalı. Amma bu şəkildə forma mənə belə deyim, ətraflı məlumat vermədiyinə görə bəzi düzəlişlər edirəm, bir menüsünə keçirəm birinci olaraq. Yəni, İlk dəfə Power BI-yə yükləyirəmsə və transforma gəlirəmsə, birinci olaraq view menüsünə keçirəm. Buradakı tənzimləməri düzəldirəm ki, mən data haqqında ətraflı məlumat əldə edə bilim. Buradan formula barı çox bağlayıram. Burada çünki formulanı işləmirəm. View-də formula barı bağladım. Daha sonra bu 3 seçimi seçirəm. Bu görüşüm fərqli-fərqli dizaynlar verdi bura. Burada nə baş verir? Bizim həmin sütundakı, yəni bizim sütunlardakı məlumatların içəriyindəki haqqında məlumat verir ki, nə qədəri doludur, nə qədəri errordur, nə qədəri boşdur, faiz olaraq da, həmçinin mahsusu yaxınlaşdırsaq, belə ədəd olaraq da göstərir. Və aşağıda isə nə qədəri distinctdir, nə qədəri uniqdir, yəni nə qədəri ümumiyyətlə təkrarlanmayan məlumat var, uniqdir. Ümumiyyətlə isə təkrarları da yoxdur, remove duplicate eləsə, yəni təkrarları yoxa çıxarsaq, hər şey unikallaşsa nə qədər məlumatımız var onu göstərir. Qısa buradan yəni siz sütunu xilas eləmiş olursunuz bundan istifadə edin. Qaydıram home menüsünü. Dediyim kimi sağ tərəfdə cədvəlin xüsusiyyətləri yerləşir və addımlarımız görür hansı əməliyyatlar eləmişik. Solda isə cədvəlimiz yerləşir. Biz indi bura digər bir CSV faili əlavə eləmək istəyirik. Məsələn, deyək ki, bir cədvəl əlavə eləmişik. Yox. Biz 2-3 cədvəli buradan inanda görmək istəyirik və yaxud da eyni mal eləmək istəyirik, təmizləmək istəyirik. Bunun üçün necə ki
biraz aşağı indirelim. Burada import eledi bu sesimler arasından. Burada da query editörün özünde yine sesimler mümkündü. Açıram buradan. Bu sefer Excel deyir. Ben sample yarattığım bir yaxsın. Mümkün of gösterdim Excel'de bura. Open deyip yükleyirəm bura. Ve bu sefer işitimi seçirəm. Yani sesi failin yüklənməyindən Excel failin yüklənməyi arasında fərq var gördüğünüz gibi. Burada artık işit veya table olsa table seçilməlidir. Ok deyirəm. Həmin cədvəl də bura yüklənmiş oldu. İki cədvəl də burada hansının sesini kesib eləyə bilir. Yani başka üstünde iki tane ayrı ayrı faili sürekli şekilde bir Power BI failine yüklenmiş oldum. Buraya kadar ettiğimle bağlı sualı veya karanlık kalan bir megam oldu mu? Hayır, aydındır. Tamam. Şimdi dedirəm Hamid'e de aydın. Yani, sual ne vaxtası verebilirsin? Biz bu sağ taraftan gəlin, cədvənin adını dəyişək. Birinin adını qoyaq, deyək ki, bu dəyişəksiz satışlar eləyək. Digərinin adını qoyaq, deyək ki, sifarişlər yazalım. Gördüyünüz kimi cədvənin adı avtomatik dəyişdi. Və yaxud cədvənin adını dəyişməsinin üstündə iki dəfə basıb da buradan yaza bilərsiniz. Yenə adı dəyişəcək cədvənin. Demək, cədvəlin xüsusiyyətləri barədə, yəni bu əlavə elədiyim videodakı görüntülərdən məlumatlar əldə etmiş oldu. Və hər bir sütunun başında gördüyünüz bu 1-2-3 və yaxud indi biraz bilməli ABC kimi seçimlər var. Bunlar həmin sütunların data tipi haqqında məlumat verir. Və yaxud belə deyək, Power BI özü məlumat yüklənən kimi onun data tiplərini düzəldir. Özü avtomatik sütun boyu məlumatlara baxır, deyir ki, bunun data tipi budur. Bu həmişə düz işləməyə bilir. Yəni Power BI bəzən sizi səhv anlaya bilir. Çünki o bilmirsiniz tam olaraq nə eləməkdirsə. O baxır datasına, sütundakı məlumatlara baxır. Deyir bu yəqin ki full number olacaq. Yəni tam rəqəm olacaq. Bu yəqin ki text olacaq. Özü məlumatları düzəldir. İndi hal-hazırda məsələn data tiplərin hamısına baxmaq istəyiriksə buradan 1-2-3 üzərinə kursoru yaxınlaşdırıb basırıq və bütün Power Query'de mümkün olan data tiplerini görürüz. Birinci desimalla belirleşir. Burada yani tamdan sonraki ədədlər varsa sizin cədvəlinizdə o zaman o məlumatlar desimal nömbərlə tanınılmalıdır. Çünki bunu mən hal nömbər eləsəm, pul nömbər eləsəm o zaman vergidən sonraki ədədlər yoxa çıxacaq, yuvarlaşdıracaq. Biz ama lazımsa bunu desimal nömbər eləmək lazımdır. Hal-hazırda ki bu sütunda elə bir məlumat olmadığına görə ehtiyac olunub özü avtomatik full number eləyib. Fixed decimal number isə vergüldən sonra 2 dənə 0 və yaxud vergüldən sonraki 2 dənə rəqəmi saxlayır. Yəni 100 deyil olaraq 5 tam %25 kimi məsələn ədəd varsa saxlayır. Arxasını yuvarlaşdırır yenə. Percentage həmin sütundakı məlumatları faizə çevirir. Məsələn, bu sütunda iki məlumatlar 0.5, 0.6, 0.7 olsaydı, percentage etdikdə o da onu 70%, 60%, 80% olaraq çevirəcək. Məsələn, bu sütunu seçirəm. Burada 2, 5, 2 var məsələn. Mən bunu faiz eləsəm, 2-ni 100%, 5-i 500% şəklində göstərəcək. Seçirəm, percentage edirəm, təsdiqləyirəm, 3-ün faizə çevirdim. Yenidən əvvəlki formatına qaytarmaq istəyirəm. Bu nömrəyə basıb da qaytara bilərəm. Elə onu nömrə basıb qaytaraq, eləyək. Növbəti data tip forması date time və date var burada. Date time məsələn bu şəkildə olur. Həm tarix, həm də qarşısında həmin saat. Yəni bu sifarişin verildiyi tarix və saatın eyni üstündə yazılmış formasıdır. Date-də isə açıq məsələn. Date seçək. Date time seçmə ehtiyacı yoxdur artıq. Yəni gördüyünüz formadadır. Məsələn bunu seçib date edeyim. Bəzi errorlar çıxacaq. Aha, tam error çıxdı. Onu da buradan eləmək. Bunu tekstə qaytarım. Məsələn satışlara keçim. Buradakı bir date bunu götürüm. Ümumi olaraq göstərim. Burada date var məsələn. Bunu burada aha
istediğimiz formada da bu date formatı da budur. Eğer buradan seçip bunu ben date time eləsəm görürsünüz kimi saatler de əlavə olunacaq. Hal-hazırda yani elə bir saat olmadığına göre özü avtomatik 0000 yazır. Eğer saatiniz olsaydı həqiqətən bu məlumatın içərisində onda həmin saat burada yazılmış olacaqdır. Seçirəm bunu yeniden. Bunu toxunmuram. Tekstə qaytarıram. Bəyəkçi formasına. Çünki burada əslində düzgün işləməyən məqamlar var. Onları danışacağım. Sifarişləri qaydıram yeniden. Növbəti data tipə baxıram. Date time zone zonaya görə saatı dəyişir. Bu bizim ehtiyacımız olan bir məsələ deyil. Buraya şimdi bu da ehtiyacımız yoxdur. Text şundakı məlumatları tekstə çevirmək istəyiriksə ki əslində Power BI özü avtomatik tekst olan məlumatları göstərir. Məsələn statusu görürsünüz ABC eləyib tekst formatında ama tarixi də tekst eləyib. Bunun səbəbi odur ki burada problem var. İndi biraz ileride bu problemin nə olduğunu və necə düzəldəcəyimiz haqqında danışacaq. True false buna ehtiyacımız yoxdur. Binary buna da ehtiyacımız yoxdur. Əsas data type-lar yəni istifadə etdiyimiz data tiplər decimal number'dir, whole number'dir, percentage'dir, date'dir, bəzən də ola bilər time və əsas da bir də text. Bu data tiplərlə bağlı sualı olan var mı? Biz buradan dediğim kimi bu şəkildə seçərək sunardakı məlumatlara uyğun olarak data tipləri müəyyənləşdirməyimiz lazımdır. Əgər bu data tipləri doğru müəyyənləşdirilməsə, Power BI-dəki hesabatlarımız hamısı da səhv işləyəcək. Mən əgər sales olan bu hissəni yanlışlıqla text olarak tanıtmış olsam, mən vizuallaşdıranda hesablama elədiyim hissədə artıq o bunu hesablaya bilməyəcək. Çünki Power BI biz əvvəlcədən demiş ki, bu textdir və o hesablamada yanlışlıq olacaq. Ona görə mütləq birinci olarak data tipleri düzeltmemiz lazımdır ki, bizim hesabatlarda yanlışlık olmaz. Bununla beraber qaytarıram. Bununla beraber yok daha doğrusu. Burada fikir verici tam var. Ona göre bununla beraber yok. Desimandan beraber qaytarıram ki, daha doğru olsun. Tam yok aslında. Tam yoksa bununla beraber qaytarıram. Tam olmadığını nereden gördüm? Bunun üzerine vuran da burada gösterir hemen məlumatın. Tam, yani sizinle ne yazılıb, Samsun burada göstərir. Bu şekilde dediğim gibi data tipleri biz müəyyənləşdiririk. Daha sonra, deyək ki bu hissə bitti, biz data tipi müəyyənləşdirdik. Bundan sonra biz Power BI'ye hansı məlumatlar load edilirsə, onları dəqiqləşdirməyimiz lazımdır ki, bəzən ola bilər ki, bura çoxlu sütun gəlib düşür, amma biz Power BI'de onun hamısını yox, bəzilərini görmək istəyirik. Bu zaman bəzi sütunları silib, bəzilərini saxlamalıyıq. Bunu da buradan choose kolumdan və yaxud da remove kolumdan eləyə bilərik. Choose kolumu açıram. Birinci seçimi seçirəm. Mənə bütün sütunların olduğu siyahı gələcək burada. Hansı sütunları görmək istəyirəmsə onları seçirəm. Məsələn, deyək ki, bunları görmək istəyirəm. Və OK basıram. Həmin sütunlar saxlanır və digərləri remove olur. Həmin əməliyyat da burada görünür. Remove as a column gördüyünüz kimi. Əgər geri qaytarmaq istəyir əməliyyatı, buradan tuzun üzərinə baxıb yenə hamısını seçib də qaytara bilərsiniz. Və yaxud son elədiyim əməliyyatı geri qaytarmaq üçün burada X bassam, yenə həmin əməliyyat silinəcək və əvvəlki versiya əldə eləmiş olacaq. Burada növbət seçim go to column-dur. Hansısa bir kolum varsa, ona xüsusilə getmək istəyirsə, onu seçib buradan ok basa bilərsiniz. Bu çox da vacib deyil de, böyle bakanda rahatlıkla burada hareket edebiliyorsunuz. Sadece eğer sütle bir naktar sizler ve uzundursa, sütun sayısı yoksa onu da istifade edebilirsiniz. Növbəti sütunları silmek için istifade olan funksiyon remove column'dur. Mesela bu sütunu seçirəm, remove column basıram, birbaşa olarak o sütunu silir. Əməliyyatı geri qaytarmak için buradaki əməliyyatı silirəm, geri qaytarım ve sütun geri qaydır. Veya əksinə bir şey istəyirsiniz. Bu sütundan başka hamısını silmek istəyirsiniz. O zaman bu sütunu seçirəm və buradan remove column seçib remove as a column deyirəm. O zaman bütün digər sütunlar silinir, yalnız bu sütun qalmış olur. Sütunlarla bağlı əməliyyatlarda sualım var.
Hayır, yoktu. Bunun əlavə eləmək istəsək. Səsiniz zəif gəlir. Nəsə deyirdiniz? Nəsə deyirdiniz? Bütün əlavə eləməyə çalışmaq istəyirdim. Bütün əlavə eləmək. Burada Excel-də kimi mümkün deyil ki, bura biz bir sütun əlavə eləyək. Belə deyək də söz yazaq. Amma sütun əlavə eləmək üçün başqa əməliyyatlar var da. Belə deyək, əgər mən bu satışları 2-yə vurmaq istəyirəm və yaxud satışları bunun maya dəyərinə vurmaq istəyirəm. Belə əməliyyatlar eləmək isə ad kolumla eləyə biləcək. Bu, indiki dərsin mövzusu olmadığına görə demirəm. Bu ekü öyrətdir növbəti dərslərində bundan danışdır ki, sütunlar necə əlavə oluna bilər. Amma yəni Excel-də kimi sağ tərəf basıb, pürüzü basıb, sütun əlavə eləyib, sonra əlinə yazmaq mümkün deyil. Yəni, bura birbaşa olaraq müdaxilə eləyib, əlinə bir şey yazmaq olmur. Replace eləmək olar, amma əlinə belə bir rahat şəkildə alt-alta yazmaq mümkün deyil. Əgər bir dəyişikləmək istəyirsinizsə, sütun əlavə eləmək istəyirsə, gedirsiniz Excel faylınızda məsələn, bir sütun əlavə eləyib, daha sonra buranı refresh eləyərək həmin sütunu bura gətirə bilərsiniz. O şəkildə sütun bura gələ bilir. Yəni burada bizim Excel faylını Qoyektora bağladıq. Artıq o Excel faylının dəyişikliyi baş versə, biz burada refresh istifadə edərək dəyişikliyin bura inteqres olmasını təmin edə bilirik. Demək, müdəlləm aydındır. Növbəti seçimlər burada sətirlərlə bağlıdır. Ola bilər ki, siz bəzi sətirləri saxlamaq istəyirsiniz cədvəlinizdə, bəzi sətirləri silmək istəyirsiniz. Bunlar keep rows və remove rows-dan tənzimlənə bilir. Keep rows-un açıram içərisində keep top rows və keep bottom rows var. Yəni, yuxarıdan neçə sətir saxlanılsın, aşağıdan neçə sətir saxlanılsın. Bunu basıram, top row-da məsələn, birinci sütunu görürüz. Yəni, sütun birinci. Açıram, keep top row deyirəm, 10 deyirəm, OK basıram. İlk 10 sətir cədvəldə saxlandı. Yəni, bunun mahiyyəti nədir? Siz bu şəkildə hazırlayıb close apply etsəniz, FOIB-yə ancaq bu məlumatlar gedəcək, digər məlumatlar olmayacaq. Yəni, əgər siz bu şəkildə istəyirsiniz import olunsun, load olunsun, onda bu funksiyadan istifadə edə bilərsiniz. Və yaxud əməliyyəti geri qaytarıram, buranı açıram, button roll deyirəm, keep button roll. Və aşağıdan 10 dənə deyirəm və o da aşağıdan 10 dənə seçib bizim üçün filtreyib burada göstərir. Üstdən bağlayıram. Eyni məntiqlə yuxarıdan və aşağıdan biz sətirləri silə bilərik. Remove açıram içərisində. Remove top row və bottom row. Yenə eyni məntiqlə sildiyimizi daha rahat görməyiz. Məsələn, 30, 34, 41-dir. Mən ilk ikisini siləcəm. 2 basıram, 2 deyirəm. 41 qaldı, digər ikisi silindi. Və əməliyyatı geri qaytarım. Yəni, bu şəkildə yuxarıdan və aşağıdan məlumatlarını, sətirlərini silməyini təmin edə bilərsiniz. Yəni, bunun məntiqi odur ki, burada elədiyimiz hər bir proses avtomatik baş verir. Daha doğrusu, avtomatik baş verəcək. Yəni, bir dəfə siz bu əməliyyatı keep dediniz, top row-da 10 dənə dediniz, remove dediniz, məsələn, bu qədər. Bu əməliyyatı bir dəfə burada icra edirsiniz və daha sonra Excel faylində nəsə bir dəyişiklik edirsə, sadəcə FOIB-də gəlib bunu refresh eləməyiniz lazımdır ki, o gətirir özü həmin faylı query-ə, query-də bu əməliyyatlara, yəni arzulu olaraq icra eləyir və load eləyir FOIB-yə. Bu, yəni, avtomatik olaraq həmişə baş verəcək. Siz bu əməliyyatı bir dəfə edirsiniz və o, hər dəfə refresh edir, sizin üçün bu əməliyyatı təkrarlayır. Keçək indi digər funksiyalara. Ola bilər ki, siz müəyyən aralıqdakı, sətir aralığındakı məlumatları saxlamaq istəyirsiniz. Bunun üçün keep range of rows seçirəm. Nədir? Birinci hansıdır? Birinci sətir nömrəsini istəyir. Məsələn, deyək ki, 2-dən 3 dənəsini saxlamasın. 34, 41 və 45-i. 2, buradan da 3 deyirəm. Yəni, 2-ci sətirdən 3 dənə sətir mənim üçün saxladırım. Bu şəkildə görürsün, 3-ün də ortadan seçə bildim. Yəni, bunu yenə hansı sətirdə eləyə bilərsiniz. Bir də remove, bunun əksi funksiyası remove, yəni ortadan bir məlumatı silmək istəyirsiniz. Remove alternative rows var. Bunu seçirəm.
Burada 3 tane sesim nispeti. Her gün de bu nispeten. Birinci hansını sileceğim soru şu. Diyek ki birinci sətirdən siləcək, 2 dənəsini siləcək, 34-dü. Üçüncü ki, buradakı adı, ikisini silib neçəsini saxlayacaq deyə bir sual verir. Yəni, mən buraya məsələn 1 yazsam, nə baş verəcək? O birinci sətirdən, dediyim birinci sətirdən, gedəcək 1, ondan sonraki 2 sətirdə siləcək, yəni birbaşa 3 sətiri siləcək. Sonra ondan sonraki bir sətri saxlayacaq. Sonra eyni proses yenə davam edəcək. İkisini siləcək, birini saxlayacaq. İkisini siləcək, birini saxlayacaq. Bu şəkildə silə-silə gedəcək. Yox, siz başqa şey istəyir. Yəni, birdən iki dənə sətri siz, üç dənə sətri silsin, qalın hamısını saxlasın istəyirsə. Burada saxlama yerində ən sonuncu sətrin nömrəsini yazmaq lazım ki, o ikisini silsin, daha sonra dediğiniz sətir qədər də saxlasın. Mən təxmini biləm ki, 2300 dənə sətir var, ona görə 3000 yazıram bura ki, o gəlsin birinci sətirdən, sonra iki dənə, birinci sətiri və sonraki iki sətiri silsin. Addımlamağa davam eləyəndə, davam eləməsində 3000 qoydum ki, sonraki 3000-i saxlasın və bitəcəyəm. 3000-dən sonra silməyə bir şey tapa bilməyəcək. Dediyim kimi, 1, 2, 3 sətir siləcək, 45-dən başlayacaq. Dedim. Adımı səhv demişəm. Geri qaytarım. Seçirəm. Remove alternative row. Birinci sətirdən 2 dənə siləcək və 3000 saxlayacaq. Hə, bu ikisini siləcək, yəni 2-2 davam edəcək. 41 saxlayacaq. Daha doğrusu 41-dən başlayacaq və 41-dən sonra hamısını saxlayacaq. Əgər aydın olmazsa bir daha izah edeyim. Edirəm aydındır. Tamam. Burada növbəti faydalı olabileceğini düşündüyüm funksiya remove duplicate ki təkrarları silmək funksiyasıdır bu. Seçdiyimiz üstündəki təkrarları silir. Məsələn, bunu göstərmək üçün bu sütunu seçirəm, status sütunudur. Çoxlu məlumat olduğuna görə qarışıqlı olmasın deyə əvvəlcə açıram remove columns-dan, remove as a column deyirəm. Bütün sütunları təmizlədim, yalnız bu qaldı. Həmin sütunu seçirəm, yenidən buranı açıb remove duplicate deyirəm. Və duplicate-lər təmizlənir. Yalnız unikal, yəni distinct məlumatlar qalmış olur burada. Bunu yəqin ki, Excel-də də istifadə edirsiniz. İstifadə edənlər varsa Excel aranızda. Remove duplicate istifadə edirsiniz, ümumiyyətcə? Bəli, Excel-də istifadə edənlər. Bəli, Arif müəllim, bəli. Burada keep duplicates var, yəni həminki əməliyyatın əksi nədir? Məsələn, deyək ki, sizin cədvəldə pin kodlardır. Burada çoxlu pin kod var, amma cədvəldə pin kod təkrarlanmamalıdır. Siz hansılar təkrarlanır, bunu görmək istəyirsinizsə, məsələn, remove duplicates edirsiniz, onlar birini siləcək, 3 dənə, 8-ini siləcək, birini saxlayacaq. Amma siz silməyini görmək istəmirsiniz. Məsələn, istəyirsiniz ki, görəsiniz həmin o 2 dənə məlumatı. Biləsiniz ki, kimdir və ya nə problem var, müəyyənləşdirəsiniz. Bu, yəni bu əməliyyatın əksi, keep row, keep duplicate seçirəm. Bunun vasitəsilə hansılar təkrarçı ancaq onlar qalacaq. Bu saniyə bizim elə bir məlumat əldə etməyimiz mümkündür mü bu cədvəldə? Çox çətin ki, mümkün olsun. Yəni, bu sütunu da yoxlayaq. Ve az önce elədiyi sütun eləyində orada duplikatları çıxardı. Yerdə biraz qalmışdı. Həmin eynisini fərqini eləyə bilər. Yox, az öncəki duplikatları çıxarır. Silir, yalnız saxlayır. Bu isə əksini eləyir. Duplikatları silmir. Unikal olanları silir. State-ə də yaxşıdır abi. State? State-də də çox da var. Yəni, indi göstərəm, məsələn, bu da olmayacaq.
Tamam, bu əsas məntiqi başa düşmək istəyir. Yəni remove duplicate təkrarları silir, məlumatları saxlayır. Keep profs isə unikal məlumatları, yəni təkrar olmayanları hamısını silir. Təkrar hansılarsa onları saxlayıb bizə göstərir ki, bunlar təkrardır. Neçə dənəsə də hamısı alt alta düzülmüş olur. Yəni, bunu seçim görüm beşə bu test dediyimizə əldə etmiş olacaq. Burada da yəni çox bu məntiq kiməsə aydın deyilsə desin, nəzərə alacağım. Belə boş durmam, ya aydındır. Tamam. Gələk digər vacib məsələlərdən biri. Remove blanks. Bizim cədvəldə bu cədvəldə hazırda blank yoxdur deyə bu nümunə olaraq hazırladığım satışlar cədvəlinə keçək. Burada görürsüz çoxlu null var. Null blank mənasına gəlir. İndi bəzi məsələn SQL-də fərq edir, amma burada demək olar eynidir. Blank ilə null-ın məntiqi eynidir. Yəni bu xanada məlumat yoxdur. Yazda düşürsə bizim cədvəl necə idi? Filial 1 idi. Burada top filial 1 idi. Onun məlumatlarıdır. Sonra bir boşluq olurdu. Sonra filial 2 idi. Sonra filial 3 idi. Yəni aralığında boşluqlar vardı. Biz bu məlumatları birləşdirmək istəyirsək, yəni istəyirik ki, bu məlumatlar bir olsun. Filial 1 olur, olsun, olmasın. Nə fərq var? Yəni bunlar satış məlumatı. Ortada cədvəlin ortasında null var. Bu cədvəlin sonra da bizim üçün istifadəsindən maneçilik törədəcək. Bu nalları silmək istəyiriksə, məsələn, elə bir sütun seçim ki, daha rahat olsun. Məsələn, birinci sütunu seçirəm. Sales ID olan sütun, yəni satışların nömrəsi olan bir sütundur bu. Bu sütunu seçirəm və buradan remove hissəsini açıb remove blank row deyirəm. Basdıqda həmin blanklər silinir və məlumatlar daha səliqəli burada yazılmış olur. Yəni cədvəllər o 3-4 dənə ayrı-ayrı filial məlumatı alt-alta birləşdirilmiş olur başqa sözlə. Məsələn, burada da null var, amma burada bəzi satışlar var. Məsələn, satış ID-si 4-dür, satış miqdarı da var, tarixi da var, nə satılıb o da var. Amma kim alıb, o barədə məlumatlar yoxdur. Yəni, customer name yoxdur, region məlumatı yoxdur. Mən indi sizcə bu sütunu seçib remove blank basıram nə baş verəcək və yaxud nə baş verməyini istəyərdiniz? Yəqin silməyəcək, çünki bütün sətir. Yəqin ki, silməyəcək, çünki bütün sətirdə null olmalıdır. Bəli, silməyəcək. Çünki məntiqən də silməyəni istəməyərək də biz bu məlumatı, nə olsun, bura boşdur. Burada əsli bir satış məlumatı var. Yəni, bu bizim üçün ən əhəmiyyətli bir məlumatdır. Bunun bir dənə burada null var deyə, həmin sətirin silməyəni istəmir. Yəni, query editor hazırlandı, o nəzərə alınıb ki, əgər bütün sətirin null deyilsə, o zaman biz bu sütunu seçib remove blank etdikdə, o məlumatlar silinməyəcək. Gördüyünüz kimi silinmədi. Hansılarda ki, bütün sətirlər nalıdır, o zaman silinir. Geri qaytarım əməliyyatı. Yaxşı vəziyyətə qaytarım. Aydındır remove blank-in işləmə məntiqi. Bəli. Tamam. Və buradakı sonuncu seçim olan remove error və keep-də olan keep error. Errorların silinməyi, errorların saxlanılmağı. Məsələn, hal-hazırda bizim bu cədvəldə bəzi problemlər var. Əvvəl onu düzəldək. Data tiplərdə və sütun başlarına problem var. Yazılır ki, cədvəlin başına column-column yazılmışdı. O da həmin məlumatları buraya sıralayıb. Çünki for creator-da eyni başda iki məlumat ola bilməz. Ona görə column, növbəsində column özü bir yazıb, özü iki bu şəkildə sıralayıb. Bizə lazımdır ki, bura başlıq olmasın. Başlıq buralar olsun. Aslında başlıqlar bunlardır. Bunun üçün burada bir funksiya var. Home menüsünde use first row as headers. Yəni, birinci sətri başlıq eləyən funksiyadır. Sadəcə kursor üzərinə gətirib basıram. Birinci sətri avtomatik qaldırır yuxarı, digərini silir və o başlıq oldu. Bəzən olur bu şəkildə ki, cədvəl gəlir, yuxarı bizə bu şəkildə gəlir və yaxud CSV-dən yüklənən cədvəldə bəzən olur ki, başında kolumlar yazılır. Bu şəkildə problemi həll edə bilərsiniz. Use first row. Bir daha əməliyyatı geri qaytarım. Basıram. Birinci sətir, yəni bir daha bassam, bu sətir qalxacaq yuxarı. Bu şəkildə davam eləyəcək. Aydındır, use first row.
sürette oldu yoksa isim eksi vermişsin. Aydın da aydın. Aydın da. İndir data tipleri üzerinde sales ID, bunun hakkında açtığım ID'ler necə istifadə olmalıdır? Burada rəqəm olmağına baxmayın, əgər bir ID'nin məlumatıdırsa bu, yəni o mütləq text formatına çevrilməlidir. Ki, çünki gələcədə biz data modeli əməliyyatını danışanda onu da başa düşürsünüz ki, niyə bu text olmalıdır ki, problem çıxmasın. Satış miqdarı, bunu da çevirəm, baxıram ki, satışlarında hamısı bir dənə içində zad var, decimal var, ona görə məcbur seçib decimal number elindən. Və errorlar çıxdı. Bəzən olur ki, bax, bizə göndərilən cədvəllər Excel-də də olur. Hesablama eləmək istəyirsiniz, value error verir. Bu da ona oxşar problemdir. Bu errorun səbəbi nədir? Bunu müəyyənləşdirmək lazımdır ki, sonra həll eləyə bilək. Error gördüyünüz anda, məsələn, ola bilər ki, və ya error var, görmürsünüz. Bunu göstərmir. Deyək ki, İndi burada bizim qabağımıza da gördü. Aşağıda olsa görməyəcəkdik. Görmək istəyirsə, yəni error varsa yoxsa, məsələn, yoxlamaq istəsə, sütunu seçirəm, keep row seçirəm, keep error seçirəm. O zaman mənim üçün bütün errorları avtomatik sıralayacaq. Bütün errorları görəndən sonra mən birinə daxil olam, məsələn. Errorun içərisində daxil olam. Və görürəm ki, bura 9260 yazılıb, amma arada bir boşluq atılıb. Errorumuza nə eləmək olurdu? Necəm? Our computer da bizdə error gedir, biraz setdə problem yaranır, onu demək istəyir ki, yəni düzələ bilmirik, biraz arada itirmələr gedir bizdə. Hamda olur. Yox, məndə olur deyəsən, o videoda baxacaq ona. Tamam, bir də geri qaytarım. keep error dedim, error-ı yoxlamaq üçün bu əməliyyat elədim ki, error-ı mənim üçün saxlasın, baxım. Burada avtomatik yazdı 100% error, hamısı error-dur. Və error-ın üzərində klikləyirəm. Daxil olur, mənə error haqqında məlumat verir ki, error da number formatdır, amma deyil, o formatda deyil də yazılan məlumat yəni. Baxıram ki, həqiqətən də burada bir boşluq var. Bu boşluğa görə bunu Power Query-də ədəd kimi tanımır. Əməliyyatı geri qaytarıram. Error daxil oldum, əməliyyatı geri qaytarıram. Keep-i də geri qaytarıram. Belə bir halda, sizin nə etməyiniz lazımdır? Normalda, yəni, Excel-də də olsa bu. Həmin boşluğu heç nə ilə əvəz eləsəz, yəni boşluğu heç nə ilə əvəz eləsəz, yəni silinsə başqa sözlə, məlumatlar bitişəcək və ədəd formatı olacaq. Siz, məsələn, Excel-də ki, burada da replace funksiyası var, oxşar şəkildə işləyir. Məsələn, sütunu seçirəm, replace value istəyirəm və nəyi ilə əvəz eləyəcəni seçə biləm. Replace value isə bir boşluq atıram və mənə artıq Həmin imkanı vermir, nida çıxır. Səbəb odur ki, bunun səbəbə, bu şəkildə davam eləsəz. Deyir ki, sən bura decimal number formatı vermirsən, amma bura boşluq atırsan. Decimal number-dəki məlumatı, yəni boşluq məlumatı ola bilməz məntiqindən. Deyir ki, sən boşluğu nəyəsə əvəzləyə bilmərsən, yəni bir məlumat yoxdur orada. Bunu həll eləmək üçün biz bu ümumiyyətlə tək bunu yox, datada, yəni, tarixdə də belə problem göstərə demişsə, həll eləmək üçün datanın tipini text eləməyimiz lazımdır. Geri qaytarıram. Buradan açıram. Text eləyirəm. Text eləyəndən sonra yenə sütunu seçirəm. Replace value istəyirəm. Deyirəm ki, boşluğu yazam edəyiz. Boşluğu. Burası nə yazdım? Heç nə əvəz edir. Silsin mənasına gəlir. OK basıram. Və fikir aradı ki, boşluğu getmiş oldu. İndi bu əməliyyatdan sonra aha, mən buranı açıb decimal number desəm, fikir versiniz, error yoxdur artıq. Hər şey qaydasındadır. Erroru, bu error, yəni necə həll edəyim aydındır? Gəl, aydındır. Aydındır. Bu əməliyyatları geri qaytarım. Error versin bu səbəb. Mən deyirəm ki, decimal number olsun. Və deyək ki, belə bir qərar verirsiniz ki, bu error məntiqlidir, başqa bir errordur. Belə deyək ki, bu error varsa, deməli, həqiqətən bu data səhvdir. Siz belə müəyyənləşdirmişsiniz, deyək ki, sizin cədvəldəki və Excel-dəki faildə görə, işinizə görə, nəyəsə fərqli bir şey görə. Yəni, bu məlumat səhvdirsə, biz bu məlumatı silməyimiz lazımdır. Bu zaman remove errorsdan istifadə edə bilərik. Sütunu seçmişəm, remove errors deyirəm, avtomatik
bütün o satırlar silinir. İşte 001 idi CSI ise error ama 00 getdoor 002 kaldı. Yani remove errorsuna remove blank arasında fark var ki blank baxır satırda en azından məlumat varsa silmir, saxlayır. Ama remove error sonunda eğer error varsa bir dənə məlumat da error olsa bütün satırı silir. Çünkü özellikle məntiq odur ki error varsa bu buradaki məlumat yanlışdır. Ya texniki bir yanlışdır ya da ki həqiqətən bu satır yanlışdır. Satır yanlışsa remove error seviyor. Texniki bir yanlışsa error daxil olub müəyyənləşdiririk. Sonra mən nümunə olaraq replace elədim. Çox vaxt bu baş verir çünki boşluq olur və ya nöqtə ola bilər. Normalde virgülle de görsü virgülle nöqtə olmamalıdır. Nöqtə mən bu regiondan bağlıdır bu. Bəzisində nöqtə, bəzisində virgül ola bilər. Eyni anda yəni nöqtə virgül eyni yerdə olmaz. Ya virgül olmalıdır ya nöqtə. Sizin ədəd formatı. Bu problemleri ve onu replace ile halledilmek mümkün. Ben ettiğim remove errors'da əməliyyatında silirəm, geri qaytarıram. Bunu silirəm, yeniden text edirəm. Replace values'dan boşluğu yazıb, əvəzləyirəm. Daha sonra isə decimal number ile formatı tənzimləyirəm. Ümid edirəm, team process aydındır. İndi çetek, mesela növbəti, bura her şey düzdür. Customer ID, text olmalıdır, texti. Product ID, ID olunur, texti. Date məlumatına baxıram, texti. Date məlumatı aslında date olmalıdır, bu formatda olmalıdır. Yani bura tarix de yazdım, mesela çalıştırmasın. bu məlumat yani date olmalıdır. Mən bunu açıb buradan date eləyirəm və bəzi errorlar çıxır. Error'un bir üzerine buram mesela. Baxıram ki 05.17.2021 yazdı. Yani bizim formatta aslında 17.05.2021 olmalıdır. Ama bu İngiliz tarihlerinde mümkün belədir. Ay ve günün yerleri değişikdir. Ola bilər size gönderilen fayda bu baş versin veya ola bilər sistemin dilinden bağlı tarifler bu şekilde yani Power BI müxtəlif sistemlere bağlanabilir deyirəm. Sistemin dilinden bağlı bu tarif formatı bu şekilde olsun. Sistemin dilini değişebilmeyeceğine göre burada bir əməliyyat eləməyimiz lazımdır. Geri qaytarıram. Bu problemi həll eləmək üçün yani bu saniye necə həll edə bilərsiniz demirəm. Yani siz de hansı yolu izləmək məntiqli gəlir sizə? Neyə bilərik? Məntiq olaraq soruşuram yani. Tamam. Demek üstündeki məlumatları refresh eləmək olar ama Power BI'da nəyin eləmək olar onu bilmirəm. Necə eşitmədim başlıqlı cümlənin? Excel'də düzəliş eləyib Excel'də necə düzəliş edəcəksiniz? Onu soruşam bayaq. Belə deyim. Həmin sətri tapıb tarixi düzəltməyi. Bir-bir. Məncə burada bir neçə tarix var idi. 19, 23, 20, 26, 23, 26. Burada 2000'dən çox sətir var. Excel'də data tipdə custom var. Oradan düzeltmək olar. O bizdə görüntünü dəyişir axı. Hə, oradan nəs? Arif bəy, text column-la bölüb təzən sütunların yerini dəyişib eləyə bilərik. Deyək ki, o custom-la dəqiq bilmirəm. Çünki custom görüntünü dəyişir bizim üçün, əslində formatda dəyişiklik olmur. Onu yoxlamaq lazımdır, dəqiqmən, bəlkə də düz işləyər. Amma Eldar bəyin dediyi doğrudur. Bizə lazımdır ki, məntiq olaraq bu məlumatları ayıraq bir-birindən, sonra yerlərini dəyişdirib birləşdirək. Məntiq olaraq budur. Bizim burada etməli olduğumuz addımlar da budur. Yəni 17 və bu aylarla aynən günün yerini dəyişdirməyimiz lazımdır. Bu cür əməliyyatları eləmək üçün burada Power Query'de split column var. Yəni sütunları bölən alət. Açıram burada. Burada bir neçə seçim var. Delimiter, yəni müəyyən simvola görə bölən. Number of character, yəni simvolun sayına görə bölə bilir. Neçə simvol bölünsün istəyirik. Position simvolun mövqeyinə görə bölə bilir. Yəni məsələn hər bir rəqəmi göstərsəm məlumat verirəm. İkincidən sonranı böl deyə bilirik. Beşincidən sonranı böl deyə bilirik. Böyük və kiçiyə görə bölsün. Burada da bu seçimlər var. Bunlar da əhəmiyyətli deyil. Bizə məntiq olaraq burada baxırıq ki, ayrıcı bir simvolumuz var, nöqtə.
biz nöqteyə görə bu məlumatları bölüb sonra yerlərini dəyişib birləşdirsək, tarix problemini həll etmiş olar. Amma unutmayın ki, bunu siz date eləyib bu şəkildən sonra da eləməksiniz olmayacaq. Error sözü olmamalıdır. Bunun üçün də yenə data tip text formatında olmalıdır. İndi həmin sütunu seçirəm, split column deyirəm və delimiteri açıram. Delimiter məndə normal, sizdən normalda bu şəkildə açılacaq. Açıq istəyir, burada bir neçə seçim var. Əgər sizin delimiteriniz bunlardan birinə uyğundursa, yəni nöqtə, virgül, boşluq falandırsa, seçirsiniz. Məndəki nöqtədir və burada həmin seçim yoxdur. Ona görə custom deyirəm. Və buranın boşluq olur normalda. Nöqtə yazdım, nöqtə qoyuram. Və burada indi sol, sağ seçimi var. Bizdə sol, sağ ehtiyacı yoxdur. Yəni, hər birini bölsün istəyir əslində. Ona görə bunu saxlayıram. Və OK-ya basın. Bunun basın nə baş verəcək? Bu 05, 17 və 2021 məlumatları ayrı-ayrı sütunlarda yazılmış olacaq. OK-ya basdım. Və görürüz kimi 5, 17, 2021 ayrı-ayrı yazıldı. İndi böldüyümüzə görə bunları birinci bu, ikinci bu, üçüncü bu şəkildə birləşdirsək, bütün problemi həll etmiş olarıq. Sütunları burada birləşdirmə funksiyası çox rahatdır. Lazım olan ardıcılıqla sütunlar seçilir. Kontrolü bas saxlayıram. Birinci buranı seçirəm. Sonra ay olan sütunu seçirəm. Sonra isə il olan sütunu seçdim. Daha sonra transforma daxil olam. Və burada merge column var seçimi. Merge column-a vururam. Açılır. Deyir nəyə görə birləşdirim. Yəni bu üç tane məlumatı nəyə görə birləşdirim. Bunu space deyib, boşluq deyə bilərsiniz, none deyib, heç nədən deyə bilərsiniz, amma bizə nə lazımdır? Məntiq olaraq yenə nöqtə ilə birləşməyə uyğundur. Custom deyirəm, burada nöqtə qoyuram və sütun başlığını buradan yazdıram, tarix. Burada sütun başlığı istəyir bizə. Və OK basıram, tarix sütununu əldə eləmiş oldum. Kivircə 17 və 5-in yeri dəyişmiş oldum. Və unutmayın ki, yəni burada elədiyim əməliyyat daim baş verəcək. Sizin məlumat sisteminə götürsəm məlumatı, sizi refresh edəndə o gətirəcək özlü query-ə. Query də bunları böləcək, sonra yerlərini birləşdirəcək. Və sizə tarix formatını həmişə geri qaytaracaq. Üstünü seçirəm, yəni data tipi seçirəm, date deyirəm və artıq error yoxdur görürsünüzmü? Çünki bizim mənim yəni kompüterimin dil regionuna uyğun olaraq burada tarixlər formatlanmış oldu və heç bir məlumat error olmadığına görə burada error 0, empty 0 göstərir, bütün məlumat 100% validdir. Bu proseslə bağlı sualı və ya təkrarlamağı istəyən var mı? Xeyr. Başda NDS-ni çəkinməz. Demək, gələk... Bir sual soruşmaq istəyirdim. Buyurun. Tutaq ki, cədvəli hər dəfə yenilədik. Məsələn, 1000 sətir var. Növbəti dəfə əlavə 500 sətir əlavə elədik. Düşəcək onda düşəcək bura və Power BI artıq köhnə əmr əsasında datanı emal eləyəcək. Yenidən burada yenə həmin 1500 sətrə eyni əməliyyatı tətbiq eləyəcək. Tamam, çox sağ olun. Deyək ki, product ID var burada. Mən siz deyirsiniz ki, bu 00-lar silinsin, 5 qalsın sadəcə. Yəni 2 dənə sütun olsun və yaxud burada başqa bir şey olur. Burada BB5-dir məsələn, BB7-dir bu şəkildə, bu BB-nin 5-ə ayırmaq istəyirsiniz, bu şəkildə bir şey istəyirsiniz, yəni siz yenə split eləmək istəyirsiniz. Yəni bunu, məsələn, buradan açıb pul nömrələsində o problem həll olacaq əslində, yəni mən split-i göstərmək istəyirəm, siz bu misal çəkirəm. Split column açıram, position deyirəm, məsələn, deyək ki, column bölsün, burada 0, 2, 1 olmalı idi. Yəni, hər ehtimalı yox. Position-də bizdə yəni neçə simvoldan bir böləcək onu istəyir. 0-1-ci qeyd edirəm ki, yəni başlanğızdan böləcək və sonra deyirəm 2-dən sonra, 2-ci simvoldan sonra əməliyyatı geri qaytarım. 3 dənə simvolum var burada. Split column-dan position seçirəm.
Buradan sıfır direm yani başlangıç virgül koyuyorum ve sonra direm ki ikinci simbolda yani ikinci simbolda sıfırda sıfır sıfır. Sonra da bir de böyle desin. Bizim başka simbolumuz olmadığı göre mənim icazı vermedi. Növbətsin yazılmak artık. Okey basıram. O da sıfırı bölür ve ikinci simboldan sonraki hissini bölür. Yani bu çok istifadə olunan funksiya değil. Ona göre çok istifadə durmuram. Bir de burada simbol sayına göre bölünme var. Məsələn, deyək ki 2, 1 deyirəm ve bir simbolu hansı tərəfdən soldan veya sağdan böyle de seçə bilirəm burada. Mən sağdan seçirəm ki buradan 5 ayırmaq lazım sadece mənə. OK basıram. Göz kimi sağdakını da eyni əməliyyatı buradan da əldə eləmiş oldum. İndi bu situasiyaya göre değişir. Belki de lazım olabilir sizə nə vaxtsa. Yəni belə bu şekilde bölmə əməliyyatı mümkündür. Üzr istəyirəm Arif bəy. Burada hansı ki bu sütuna düstur verə bilirik İgzeli'de olduğu kimi. Bəli, verə bilirik ama burada verməyəcək büyük ihtimalle. Çünkü bu Query'de iki tane dil var. Yani düstur dili belə deyək. Query türünün öz dili var, M dili. Query'in DAX var. Biz əsas DAX hakkında danışacağız. M dili biraz kod yazmaya yaxın deyə çətin olar. Yani, mən de yani ətrafı bilmem bu barədə. Tamam, teşekkür. Bir de buradaki funksiyalar nasıl yapmış size? Bunlar kalsın, növbət dersin. Refresh. Tarixle bağlı burada xüsusi seçimler mümkündür bizde. Mesela tarix sütunu seçirəm, üzerine sağ taraf basıram ve duplicate deyirəm, yani sürətini çıxaram. Atış sonuna bunu götürürəm biraz. Qabağa çəkim, o bir tarixin yanına çəkim. Adını qoyaq deyək ki, tarix. Aha, burada tarixlə bağlı bu hissəni açıram. Hə, bura tarix seçimi verməmişəm deyə, bunlar aktiv deyil. Buranı açıb date eləməli idim. Aha. Buranı da date eləyək. Demək, sütunu seçirəm, daha sonra date hissəsini açıram. Burada bir neçə seçim var. Bu age alan min age yaş vermir, gün verir. Da sərf eləmir. Yaş versə yaxşıydı. Age basıb bu ilə görə yaş hesablasa yaxşıdır. Amma bu gün hesablayıb basaq məsələn. 458 gün duration verir. Məsələn bunu whole number eləyim. Görəcək 458-364. Yəni gün sayı verir. Yaş hesablamaqla bağlı danışacağıq. Yəqin ki. Date açıram. Burada məsələn bayaq bu bir məlumatı keçək sifarişlərdə date olan sütunda. Burada da yəqin ki ingilis saatına bağlayırsa 2.24 eyni problem var. Da onu burada eləməyəcək. Sadece ayda bütün problem var burada. Ha, burada görürüz kimi slash işarəsinin olmağı problemdir. Slash dərsini biz nöqtə ilə əvəz eləməliyik ki, mənim tarix formatım nöqtədir. Burada isə slashdir. Bunlar əvəzləndikdən sonra problem həll olacaq. Bəzisinin kompüterində slashdir. Məsələn, mən nöqtə ilə göndərdiyim fayl tarix ona da problem çıxara bilər. Yəni nöqtəni slash ilə buradan replace-dən əvəzləsin. Yəni əsas göstərmək istədiyim bu deyil də əslində. Yəni mən datadan date-dən danışdım. Date olan sütunu seçib buradan date onu dedikdə bu saatlar yığışdırılır, sadəcə date qalacaq. Bu şəkildə yəni date saxlamasını onu edə bilərsiniz. Və yaxud əksinə time açıb time only deyib saatı saxlaya bilərsiniz. Date məlumatı gedə bilər. Biz sifarişlər cədvəlinə qayıdım. Tarix 2 kopyasını seçirəm, date açıram. Burada il, ay, rüb, həftə və günlə bağlı məlumatlar var ki, biz onları rahat şəkildə istifadə edə bilərik. İstəyə bilərsiniz ki, tarix bir də həmin tarixlərin illəri və yaxud başlama ili, son ili görünsün və yaxud ayın başlama tarixi, ayın son tarixi, ayın günlərin sayı, ayın adı, məsələn, ayın adı daha yaxşıdır. Məndə ayarlarda bu düzəldilib deyə məndə belə görmür. Azərbaycan dili yəni tanıdılıbdır lokal məkanlara.
Ona göre aylarda bu şekilde göre. İşte tanımlanmışsa bu İngilizce'de görünce büyük ihtimalle. Bu ameliyatı geri kaytarırım. Sütunu yine setirem. Date mesela rüp setirem. Nesendir rüp olduğu. Bu şekilde yazılır. 2, 3, 4. Bu şekilde yazılır. Evet, derse kaldım. Günle bağlı mesela. Haftanın günü. Name of day mesela. Pazar ertesi, cuma akşam, beşembe de sizden git yazılır. Büyük ihtimalle ayarlardan düzeltseniz regionun da bu şekilde yazılır. Ama bu formatı değiştirdiğinizden yani data'sı bir şey tanıtmadan sonra fişe verirseniz artık orada tarih malumatı itir. Yani bu artık text malumatı olur. Bunu unutmayın yani. Bunun tarih kimi yok. Sadece kabağında bir satır olsun diye elavelemeniz lazım. Bunu göre ben tarih sütunun kopyasını çıkarttım ki benim date malumatım Power BI'nin özünde hemşire lazım olacak bana. Onun kopyasından koy istediğiniz bir malumat emal edeyim. Özü kalsın ama hemşire. Tarihle bağlı sualların var. Yani başka bir şey görmek isteyen yoktu. Şimdi dedirem aydın der. Ve bütün bu prosesler bittikten sonra, yani biz temizledikten sonra, hele ki temizlemeyle bağlı dersimi yükümlaştırmamışım. Bütün prosesler hem de bitmeyip. Bir proses kaldı, bir adım atıştı. Burada Excel file'e dahil olup, bir sebep evvel yine hatırladım, Excel'de nece görünürdü. Burada fikirlisi filial bu şekildeydi ve bütün bu malumatlar filial 1 aydı. Bütün bu malumatlar filial 2 aydı. Bu malumatlar filial 3 aydı ve diğerleri filial 4 aydı. Power Query Drone atında burada merge anlayışı yoktu. Yani bu satırları merge etsin diye bir anlayış yok. Her satır bir satır yani birinci satır bir iki satırı birleştirme diye bir anlayış yoktu. Ona göre diğer satırların nalariyi boş gösterir. Bize lazımdı ki biz sonradan bunu istifade edelim de bu sütundan istifade etsek. Filial 1 malumatın bu satırın da filial 1'e ait olduğunu bilek. Yani Power BI bilsin. Bunun için yani bu nallar fil 1 yazılmalı. Bu nallara fil 2, bunlara 3, bunlara da 4 yazılmalı. Filial daha doğrusu. Bunu çok rahatlıkla buradaki transform'daki fil formundan eleyebiliriz. Sütunu seçirəm. Transform'a dahil olup buradan da fil atıram ve up down sesim var. Eğer ikisinden məntiq neyse yani filial 2'ni yukarı, filial 3'ü yukarı yazmaqsa up seçirəm. Çox vaxtında down istifadə olunur. Ona göre özü de şerir gösterdi. Birinci down aktiv edib elə. Buranı atıram. Down deyirəm. Görürsünüz kimi filial 2'ye kadar məlumatlar dolduruldu. Filial 3'ye kadar məlumatlar dolduruldu ve sonra da filial 3'ye kadar, filial 4'e kadar dolduruldu ve filial 4'ün altı dolduruldu. Filin işleme məntiqi de aydındı. Aydındı abi, aydındı. Buradan mesela price decimal number diye cost. Görürüm ki tam var burada ona göre seçilen bir decimal number. Bunlara bir bakmak lazımdır mütləq. Sütun basitini gelip data tipleri düzeltenden sonra yani bütün ameliyatlar bitmiş fərz edilir ki filialda düzelttim, data tipleri düzelttim. Bundan sonra biz məlumatı Power BI'ye yükləyə bilərik. Buradan bu close apply'a bastıqda həm Power Query Editor pəncərəsini bağlayır, həm də etdiklərimizi Power BI'ye load edir. Buranı açıb, əgər siz təkcə load eləsin, pəncərə bağlanmasın sizə apply seçə bilərsiniz. Close deyilsə pəncərə bağlanacaq bir başa, yəni heç bir olmayacaq. Bütün əməliyyatlarımız discard olacaq. Close deyilsə onsa bizə sesim deyir ki, razısam bütün əməliyyatlar silinəcək. Biz indi istəyir ki, bağlansın və apply olsun. Bunu basıram. Power BI-yə özünə gəldim. Gördüm ki, iki dənə table cədvəl idi, ikisi də bura düşdü. İki cədvəl də bir hesabatda, yəni burada indi iki yox. 10-15 nə qədər sistə ola bilər. Və bir vizualda rahatlıqla istifadə edilmək mümkündür. Məsələn, bunu seçirəm, satışları açıram, filiallar üzrə deyək ki, satış miqdarı, filial 4 çoxudur deyə belə görünür. Deyək ki, bir dənə də açıram, bu səfərdə digər sifarişlər deyək ki, state üzrə sales. Oldu. Tamam.
State üzere satışlara dönüyor. Yani bir hesabatlar altından iki tedbiri, iki ve daha çok tedbiri istifade edebildiği için. Bizim esas bugünkü dersimiz transformatör. Power Query Editor'un bu birinci sesle bağlıydı ki malumatlar, error'lar, blank'lar, sütun ve satır yüzlemelikler, latitikler hakkında danıştır. Bu danışlarımız hakkında sorulan var mı? Aydın da bence. Ümit edirəm hamı yaydın. Yani eğer sual vermeye çekilen varsa belə şəxsi de yazabilir veya kimse de yazabilir. Teams'le bağlı olabilir bəzi qaranlı məqamlar qalıb. Siz bir Teams'le bağlı ne eləmişsə burada soldaki Teams'e basırsınız. Bu sizden sonra bu olacaq. Buradan postresinde nəsə siz yazabilirsiniz. Bütün təlim meetingleri buraya alab olunacaq. Ardıcıl fail listesinde tapışıqlar listesinde mən qovluqlara müvafiq failleri yerleştirəcəm. Cevablar siz size o faillardan istifadə edib müvafiq qovluqlara cevablarınızı yerleştirəcəksiniz. Videolar listesinde indi bugünkü dərs bitəndən sonra buraya yükləyəcəm. Dərs 2 videosu burada olacaq. Buradan təqdimatlar PowerPoint failleri. Burada isə syllabusla tanış ola bilərsiniz. Bu qovluq siləcəm biraz. Tapışıq sistemində də mən tapışıqları verəcəm sizə. Məsələn, ikinci tapışıqlar yazılıb artıq. Sadəcə adlar qoyulmayıb kimə nə? Kimə hansı tapışıq verilib. Dərsdən sonra adları əlavə edəm ki, kimə orada 5 dənə fayl əlavə edəm, 4 dənə fayl əlavə etmişəm. Hər birinə də ayrı-ayrı tapışıqlar, yəni kəsdiyimlə bağlı tapışıqlardır. Buradan yəni tapışığın üzərinə vurub nə olduğunu oxuyacaqsınız və həmin faylı faylından tapışıq qovluğuna yükləyib Power BI-də işləyəcəksiniz. Power BI faylını da gətirib cavablar yerində öz qovluğunuza əlavə edəcəksiniz. Bu dərəcələndirmə hissəsi də sizə böyük ehtimal lazım. Bu texniki məsələdir. Power BI-nin özündən bağlıdır. Mən support sistemini araşdırmışdım. Bir həftə falan düzələn məsələdir. Sizə görünmür sadəcə. Yəni bu şəkildə görünür. Ballar əlavə olunursa bura ekilənəcək. Buralar dəyişəcək. Ümid edirəm bugünkü dərsdə Aydın damıya. Bildiyim kimi Aydın deyilsə şəxsdə yaza bilər. Yaxdında deyə bilər sualını. Mən bir dərs sualım var. Bir-birimizin cavablarını siz qiymətləndirdikdən sonra baxa bilərik yoxsa? Baxırsınız da burada, baxın. Bal vermişəm. Yox, yox. Mən məsələn maraqlıdır ki, kimlər necə hansı qrafiklərdən istifadə edir? Məsələn, mən PyChart istifadə eləmişəm, ama başqası istifadə edir. Hə, PyChart istifadə edir, hamının cavablarına baxa bilərsiniz. Okey, okey, tamam. Bu da hamının kimisinin qoluna girə bilərsiniz, problem yoxdur. Aha, çox sağ olun. Özüm aktiv qoymuşam ki, yəni başqalarında faylı, bəlkə, çünki tapışıqlar eyni deyil, eyni olmayacaq getdikcə. Eyni tapışıq olmayanlar da bir-birinin faillərini görə bilsin, fərqli varsa baxa bilsin. Təşəkkür edirəm qoşulduğunuz üçün bir daha. Bugünkü dərsimiz bura qədər idi. Gedən seyrə qalsın. Yorulmayasın. Çox sağ olun. Çox sağ olun. Sağ olun. Gedən seyrəm.